Mən bir Aparıcı Elgiz Əkbər Komedi Xana proqramında parodiya edilməsinə münasibət bildirib. Ola yazır ki, bu barədə o Elgizlə İzlə proqramında danışıb. Elgiz verilişin adını çəkmədən deyib ki, öz parodiyası xoşuna gəlmir və bunun sonlandırılmasını istəyir. Qeyd edək ki, sözü gedən proqramda Elgiz Əkbəri aktyor Müşfiq Şahverdiyev təqlid edir. Bunu ayrıca bir bölüm kimi eləyirlər və çox pis eləyirlər. Mən heç bəyənmirəm. Çox şit, çox belə bayağı, çox belə, nə bilim, yəni mən də bir tamaşaçıyam və baxıram və heç də zövq almıram. Hesab edirəm ki, yəni bunu eləməsələr daha yaxşı olar. Elgiz təkdir, onu başa düşürəm, ikinci Elgizi eləmək var, eləmək var da. Yəni, ki, alınmır. Yəni çox şit görsən. Bu şit göstərir, sonra o müəyyən orada... Məsələn, nətər deyərlər, elementlərə yol verirlər, yaxşı elementlərə yol verirlər. Burada elə bir qərəz var, elə bir ki, kimsə bunları öyrədir ki, bu şəkildə. Sözsüz qərəz var, qərəz var. Və bu adam, o qədər orada adamlar var ki, qəşək, məsələn, onlar da tanınan insanlardırlar, elə onlar eləsindən. Siz inanırsınız, mən heç onlara baxmıram. Məni güldürmək üçün, məni güldürmək üçün, ya tamaşa üçün güldürmək üçün bacarmaq lazımdır. Bilirsiniz, onu elə eləmək lazımdır ki, Şəfqa xanım, o insanın özünü bəyənsin onu, özü xoşlansın, özü gülsün. Yəni, əgər bu adam bunu baxır, dəhşətə gəlir ki, ya bu nədir, bu nə bir abırçılıqdır. Həqiqi bir abırçılıqdır ya. Və yaqın ki, mən tədbirlər görəcəm. Xahiş eləyəcəm, yaxın ki, müəyyən instansiyalara müraciət eləyəcəm ki, o məsələ yığışdırılsın, o biabırçılıq yığışdırılsın. Eləyərlər, eləyin, mən demirəm ki, eləməyin. Eləyin, amma onu elə bir şəkildə eləyin ki, olmasa insanlarda nətər deyərlər, ikrah yaratmasın ondan sonra, olmaz axı. Yox, mən hesab eləyirəm ki, hamı Rəfailindən coşqun olmaq istəyir. Mən bir söz deyim sizə, Şəfqa xanım, Rəfail coşqun gözəl bizim aktorlarda. Yəni, davamı olsun, niyə deləməsinlər ki? Mən demirəm ki, eləməsinlər. Eləsinlər, niyə də yox? Amma onu elə eləsinlər ki, o tamaşaçı da baxanda bilsin ki, bunlar da oradan da nəyisə eləməsinlər. Orada qərəz, ondan sonra nətər deyərlər. Yəni ki, baxanlar da bilir, mənə də insanlar yazırlar, arif insanlar da çox gözəl başa düşürlər bu nədir. Mən çox böyük açıqlamalar vermək istəmirəm. Hər halda bu məsələ ilə mən məşğul olacaq.